Mis milyonum gözeli Valide Abbasova'ya ağır 200 verib. Big Az akşam aza istinaden haber verir ki, keçmiş modelin atası Məmməd Əli bəy dünyasını dəyişib. Bu haqda Valide Abbasova özü məlumat verib. O bildirib ki, atası ötən gün 84 yaşında vəfat edib. Qeyd edək ki, Valide Abbasova uzun illərdir İsveçrədə yaşayır.